Balakəndə narkotiklərin satışı ilə məşğul olan qonşular saxlanılıb. Balakən rayon polis şöbəsinin əməkdaşları tərəfindən rayon ərazisində narkotik vasitələrin qanunsuz dövriyyəsi və satışı ilə məşğul olan şəxslərə qarşı əməliyyat keçirilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan verilən məlumata görə, daxil olmuş əməliyyat məlumatı əsasında keçirilən tədbir zamanı rayon sakinləri əvvəllər də məhkum olunmuş Harun Layıcov, Zaur İslamov və Məhəmməd Cəyiyev şübhəli şəxs qismində saxlanılıblar. Şəxsi axtarış zamanı onlardan qurudulmuş marixuan aşkarlanaraq götürülüb. Araşdırma zamanı Harun Layıcovun üzərindən aşkarlanan narkotik vasitəni Zaur İslamovdan, sonuncunun isə Məhəmməd Cəyiyevdən 200 manat aldığı və hissələrə bölərək ayrı-ayrı vaxtlarda ümumilikdə 400 manata satdığı müəyyən edilib. Davam etdirilən tədbirlərlə Məhəmməd Cəyiyevin yaşadığı ünvana da baxış keçirilib və oradan satış məqsədi ilə hazırladığı ümumilikdə 1 kiloqramdan artıq marixuan aşkarlanaraq götürülüb. O ifadəsində həmin narkotik vasitəni çöllü ərazidə becərdiyi çətənə bitkilərindən əldə etdiyini bildirib. Faktla bağlı cinayət işi başlanılıb. Zəruri əməliyyat istintaq tədbirləri davam etdirilir. Qonşuda yaşayan Məhəmməd adlı şəxsdən 50 qram marixuana alıb, onu karapkası 30 manata qonşuda yaşayan Harun adlı şəxsə satmışam. 200 manat qazanc əldə etmişəm. 10 dənə çətənə toxumu qoydum. Mal ölçüsü sahəsində kanalın belində. Əkdim, becərdim. 3 dənə ağacı gətirdim evə. Gətirdim, qurutdum, verdim satışa. 55 qram bir verdim. 2 karapka da bir.